بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري وأحلل عقدة من لساني يفقه قولي أزيز المسلمون الله آمن الزائل أزيز أزمى الله تنقر مغانا سيد الدرام keçmişi xatırlamaq haqqında danışacağıq. Bəzən keçmişi xatırlamaq mömin adama imanını artırmaq üçün Allah'a çox-çoxlu şükürlər etmək üçün, əməllərini daha da gözəlləşdirmək üçün kömək olur. Diqqət edin. Uca Allah Quran-ı Kərimdə Duha surəsində Peygamberi sallallahu aleyhi ve sellem ne buyurur? Elem yecidke yetimen fe ahwa ve vecedeke dallan fe hada ve vecedeke ailen fa aghna. Meğer Rabbin seni yetim iken tapıp sığınacak vermedi mi? Sen İslam'dan habersiz iken seni peygamber seçmedi mi? Ve sen kasıb iken seni varlı etmedi mi? Cəllallah bunu peyğəmbərlərinə sallallahu əleyhi və səlləmin yadına salar ki, Rasulullah sallallahu əleyhi və səlləmin İslam yolunda olan fəallığı daha da artsın. Və buna görə çoxlu-çoxlu çoxlu şükürlər etsin. Həmçinin peyğəmbərimiz sallallahu əleyhi və səlləm də səhabələrinə bunu xatırladır. Hədisdə Rəvayət edirlər ki, bir gün Rəsulullah sallallahu əleyhi və səlləm səhabələrinə belə buyurur. Bir zaman gələcək sizlərdən hər biriniz zəngin olacaq. Lakin həmin vaxt hər biriniz mənimlə keçirdiyi günləri xatırlayacaq və dövlətinin hamısını verməyə hazır olacaq ki, tək o günlər yenidən geri qayıtsın kasıb olduğumuz vaxtlar, o sıxıntılı anlar, imanın yüksək dərəcədə olduğu günlər geri qaçsın. Əhiyyətən də peyğəmbərimiz sallallahu əleyhi və səlləmin vəfatından sonra səhabələrin hamısı onunla keçirdiyi günləri yada saldıqca hönkür hönkür ağlayırdılar. Əbu Bəkr və Ömər radiyallahu anhuma Bir kimsəni ziyarət etdikdə Resulullah sallallahu alayhi ve sellem ilə birlikdə həmin adamı ziyarət etdiyi günlər yadlarına düşər, hönkür hönkür ağlayardılar. Abu Hurayra radhiyallahu anhu hardasa cemaatə hədis danışmaq istədikdə hədisi başında, yəni əvvəlində Həbibim sallallahu alayhi ve sellem mənə belə rivayet etmişdir, deyər və hönkür hönkür Əhliərd Ənəs ibn Məlik rəziyallahu tə. Peyğəmbər sallallahu əleyhi və səllamin yanında gəncliyini keçirən 10 il səraser ona xidmət edən xidmətçi ləqəbi ilə tanınan Ənəs ibn Məlik rəziyallahu tə. tez-tez deyərdi ki Mən Əbibim sallallahu əleyhi və səlləmi hər gecə yuxumda görürəm. Bu qədər onun üçün darıxdılar, bu qədər onu çox istəyirdilər. Onunla olan günlər yaddan çıxmırdı. Yarmuk döyüşündə Abu Beyda ibn el-Cərrah rəziyallahu anh həsər kərdə olur. Və səhabələrdən biri yaxınlaşır ona deyir ki: Mən artıq bu döyüşdə şəhid olmağa hazıram. Əgər şəhid olsan Peyğəmbər sallallahu əleyhi və səlləm ilə görüşsəm ona deyəcəyim bir sözüm varmı? Abubeyda bin Cərrə rəziyallahu nəhü dəirşi. Deyirsən ki, ki: "Ya Rasulullah, biz səni çox sevirik. Səninlə keçirdiyimiz günlər yaddımızdan çıxmayıb. Sənin bizə vəd etdiyin bu zəfər, qələbə həqiqət oldu. Deyirsən ki: Biz Rəbbimizin bizə vəd etdiyi qələbənin haqq olduğunu gördük." Rasulullah sallallahu əleyhi və səlləm əvvəlcədən onlara Roumlular üzərində qələbə çalacaqlarını xəbər vermişdi. Həmçinin digər böyük bir imperiya üzərində qələbəni Peyğəmbər sallallahu əleyhi və səlləm əvvəzdən səhabələrinə xəbər verir. Və səhabələrdən Muğir ibn Şəbə radiyallahu anhu Hormuzanla görüşdüyü zaman Hormuzan sual verir ona ki, "Nə üçün bu diyarlara gəlmisiniz? Nə istəyirsiniz? Məqsədiniz nədir?" Mughira ibn Shu'ba rəziyallahu anh deyir ki, biz Allahın dinini ucaltmaq üçün gəlmişik. Allahın dinini ucaltmaq da bizim məqsədimiz. Bizim peyğəmbərlərimiz sallallahu əleyhi və səlləm bizə xəbər vermişdir ki, bizdən şəhid olanlar cənnətə gedəcək, sağ qalanlar isə sizin üzərinizdə hökmranlıq edəcək. Və bizim əvvəlimiz zəahid və Allah bizə peyğəmbəri sallallahu əleyhi və səlləm göndərdikdən sonra ucaltdı. Və bu mövzuda, bu xüsusda Ömər ibn Xattab radiyallahu anhu-nun məşhur bir sözü var. Deyir ki, "Nəhnu qawmun a'zzenallahu bil-islam. Fə məhmə btəğaynəl-izzə bəğayrihi əzallanallahu." Biz Allahın İslam dini sayəsində ucaltdığı bir ümmətiyik. İslamdan başqa bir vasitə ilə ucalmağa can atsaq, Allah bizi zəlil edər. Bəli, əziz müsəlmanlar. Adam keçmişini, cahilliyini xatırlayıb, sonra Allahın ona hidayət verdiyini düşündükdə, Rəbbinə gecə gündüz şükür eləməlidir ki, Allah onu o zülmətdən nura çıxartdı. Hidayət niyməti böy neymətdir. Mənim yadıma gəlir 1994-cü ildə Azərbaycanə bir neçə alim gəlmişdi, İslam alimi. Qətərdən gəlmişdilər, lakin əslləri misirli idi. Hamısı da hafiz Quran idi. Üzlərindən nur yağırdı. Çox elimli idilər. Onlardan biri Başına gələn maraqlı bir əhvalatı danışdı bizə. Ərşi Mənim atam kommunizm dövründə yaşayıb. Ənvər Sədatın dövründə. O vaxt Ənvər Sədat SSR ilə dost idi. Tez-tez Brejnevlə görüşər, bir-birlərinə öz fikirlərini paylaşardılar. Və həmin dövrdə Misirdə İslamla məşğul olan, Qurani oxuyan, öyrənən dindar olanlar bir az sıxışdırılırdı. Onlara heç yerdə yer verilmirdi, işə götürülmürdü və s. Həmin vaxt ata mənə bəşkərlə tapşırdı ki, nə bu adə dində ifratı varasan? Gər inəyə vəsən. Qurandan tamamilə uzaqdır. Sənin əlində Qur'anı yörməyin. Yoxsa sənin gələcəyin olmayacaq. Gələcəkdə sən iş tapa bilməyəcəksən. Necə ki bizim SSRİ dövründə partiya biletli olmayan işə götürmürdülər. Orda da həmçinin dindarları bax belə sıxışdırırdılar. Həmin vaxt o dövrdə O zaman ki atam mənə Qur'ana yaxınlaşmağı qadağan eləmişdi. Mən əksinə az müddətdə Qur'anı əzbərlədim, hafiz oldum. Hətta də yer başlayanda günə bir səhifə, səhifə yaram əzbərləyirdim. Axıra yaxın yarım cüz, yarım cüzdən də çox əzbərləməyə başladım və tez bir zamanda Qur'anı əzbərləyib bitirdim. Amma necə Dərsl kitablarımı qoyurdum qarşıma açıq şəkildə. Balaca Quranı da, əzbərlədiyim Quranı da onun içinə ki, atam yormasin. Elə fikirləşsin ki, dərs oxuyuram. O dərs kitabına baxa-baxa əslində Quranı əzbərləyirdim. Və nəhayət Quranı əzbərləyi bitirdikdən sonra atama bunu bildirdim. Düzlərdəcə qəzəbləndi. Vaxtın sonra kövrəldi ki, Başadı düşdü ki Allahın hidayət verdiyi, Allahın kömək etdiyi, Allahın düz yola yönətdiyini heç kəs o yoldan döndərə bilməz. Əmən nə qədər atam üçün dua edirdim ki, Allah ona hidayət versin. Nihayət ömrünün sonunda Allah ona hidayət verdi. Bir səhər Süb namazından 1 saat əvvəl gəlib mənə o yatdı ki, qalx. Gece namazı qıl və Sonra da bərabər süb namazını qıldaq. Sevindim. Artıq gusül edib hazırlaşırdı ki, namazını qılsın və ondan sonra da bu cür dinin həyatını davam etsin. İslam dini ilə yaşasın. Gezə namazını qıldı, ikrüşə tövbə elədi. Sonra süb namazını bərabər qıldıq və mən gedib dincəldim ki, səhər durub Şəhrimdə onca gedim. 1 saatdan sonra anam gəlib məni oyatdı, dedi ki, "Qalx oğlum. Atan vəfat edib." Allah ona rəhmet eləsin. Baxın, o zə oğlun bəlkə də duaları sayəsində Allah ona hidayət verdi. Ömrünün sonunda doğru yola gəldi. Bunu danışmaqda məqsəd nədir? Məqsəd odur ki, Allah istədiyi zaman artıq İnsanın çatacağı məqsəddən onu heç də yayındıra bilməz. İkinci bir misal çəkərəm sizə. Bir cəvan hafiz Tacikistandan Quran müsabiqəsində birinci yerə çıxır. Həm gözəl səsi ilə, həm təcvidi ilə, həm Quranı yaxşı əzbər yadda saxlaması ilə birinci yerə çıxır. Müsabiqədə iştirak edən hafizlər Yaşlı hafizlər, müəllimlər sual verir ona ki: "Axı siz SSR dövründə yaşamısınız, kommunistlərin dövründə. Necə olubsən Qurani Kərimi bucür gözəl öyrənmisən? Həm oxumağı, həm yadda saxlamısan, əzbər hafiz olmusan?" Deyir ki, mənim Qurana əzbərləməyimdən heç valideynlərimin xəbəri yox idi. Heç kəsin xəbəri yox idi. Mənim babam Quran hafiz idi, dindar idi. Və bir gün mənə dedi ki, istəyirsənsə səni də hafiz edim. Amma bir şərtlə. Heç kəs bilməsin. Və mən söz verdim kişi kimi. Nə ata-anam, nə bacı-qardaşlarım, nə qohum əqrəbam, heç kəs mənim Qur'anı əzbərləmədim, özbərlədimnə xəbər olmadı. Babam hər gün gəzmək məqsədi ilə məni evdən çıxarır. Evdəkilər də elə fikirləşirdi ki, məni gəzməyə aparır. Aparıb bizim kəndin yaxınlığındakı bir mağarada gündəlik olaraq Qur'anı mənə əzbərlətdirirdi. Və bu səviyyəyə gətirib çatdı. Allahun rahmet eylesin. Baxın, o dövrdə insanların qarşısını kəsirdilər ki, yaxşı əməllərdən uzaq olsunlar. Ancaq Allah istəyirdi ki, onlar əməli salih olsunlar. Və həqiqətən də olurdular. İndikilər isə tam əksinə. İndiki gənclər tam əksinə başları Sosial şəbəkələrdə olan pis-pis şeylərə qarşıb Allah da yaddan çıxır, din də yaddan çıxır, yaxşı əməllər də yaddan çıxır. Hətta bəzilərinin valideyn, həyat yoldaşı, övlad, qohum ağraba, bacı, qardaş, dost, tanış yaddan çıxır. O qədər aluda olur, o qədər aluda olur, yəni xəstələnir həqiqi mənada telefon xüsusiyyəti olur. İnternet xüsusiyyəti olur. O qədər buna aid olur ki, əzizləri yaddan çıxar. Halbuki o əzizlər qiyamət gününə lazım olacaq. Kim kiminlə dost olursa, kim kiminlə vaxtını keçirirsə, kim kimi sevirsə, qiyamət günü onunla bir yerdə olacaq. Peyğəmbər sallallahu əleyhi və səlləmün hədisi var. El-mər'u ma'a man uhibb. Ki sevdiyi kimsə ilə bir yerdə olacaq. Yəni qiyamət günü bir yerdə olacaq. Allah Subhanahu va taala Qurani-Kərimdə buyurur ki: "Əl-əxillə u yevmə izm bə'duhum li bə'din ədū illəl-muttaqîn." Bu dünyada bir-birlərinə can deyib can eşidən dostlar üzdə görünən dostlardan söhbət gedir. Qiyamət günü bir-birinə düşmən kəsiləcəklər yalnız müttəqilərdən başqa. Allahdan qorxan insanlar həqiqətən də bu dünyada da bir-birlərini çox sevirlər. Qiyamət günü də bir yerdə olacaqlar. Və axırda da bir yerdə cənnətə daxil olacaqlar. Bizim dostlarımızdan biri danışır ki, atası ölüm ayağındaykən Gəlib atasına deyir ki, atacan. Ürəyin nə istəyir? Bu dünya nimətlərindən nə istəyirsən dey bu dəqiqə gedin tapım gətirim sənin üçün. Atası deyir ki, oğlum bu dünya mal, dünya nimətləri mənə təsəlli verən deyil. Mən istəyərdim ki, vaxtıyla bir yerdə olduğum dostlarımla yarımçıq saat bir yerdə olum. Ammo dostlarım hamısı artıq dünyadan köçüb gedib. Görürsən nəyi təmənna edir? Adam son ölüm ayağında nəyi təmənna edir? Təsəvvür edin, bir anlıq 10 dost, bir-birinizi sevən dostlar. Bu dostlar bir-bir vəfat edir. Hər biri vəfat etdikdə o birlər onun yanına gəlib onu ziyarət edir və ona təsəlli verir. Onun ürəyi açılır. Hansı biri ki sona qalır? Axırda tək. Artıq bütün dostları bu dünyadan köçmüş aldı. Tək bu dünyadan köçür. Təsəvvür edin onun nəcür sıxıldığını. Lakin bununla hər şey bitmir. Bu dünya ilə hər şey bitmir. Qiyamət günü o dostlar yenə bir yerdə olacaq. Bəyəcək ayədə illel muttaqin deyir. Çalışın təkvalı insanlarla dostluq edəsiniz. O zaman qiyamət günündə bir yerdə olacaqsınız. Və bir yerdə inşallah Firdevs cənnətinə daxil olacaqsınız. Yaxşı, bəs o birlərin halı necə olacaq? Dünya üçün, hansısa mənfəət üçün dostluq edənlərin halı necə olacaq o zalımların? Onlar haqqında açıb Furqan surəsinin

O kan şeytanın insanı xazula. Qiyamət günü zalım adam əlini dişləyəcək. Və deyəcək: "Çox mən Allahın Rəsulunun sallallahu alayhi ve sellemin yolunu unuttub gedəydim. Möminlərin yolunda olaydım. Möminlərlə dost olaydım. Bu ay mənim halımı Kaş mən filan kəsi özümə dost tutmaya idim. Hakım mənə gəldikdən sonra o məni hak yoldan azdırdı. Əlgətəndə şeytan insanı azğınlığa aparır. Rəzil edir. Şeytana dost olmaqdansa şeytandan uzaqlaşıb Allaha Allahın Rasuluna sallallahu alayhi ve sellemə onun ardıcullarına dost olmaq lazımdır. Əziz müsəlmanlar. Həmmənizsün. Allahdan istəyim budur ki, Allah sizi də, bizi də bu dində, imanda sabit etsin. Həmmənizsün Allah'a yalvarıb dua edirəm. Allahumma ya muqallibal qulub, sabbit qulubana ala dinik. Ey qəlbləri Çevirən Allah'ım, qəlbimizi dinin üzərində sabit et. Və Peyğəmbərimiz sallallahu əleyhi və səlləmın bizə öyrətdiyi möhtəşəm bir duanı. O dua ki, Allah onu qəbul edərsə, həm bu dünyada, həm də axirətdə xoşbəxt olan nizat tapan kimsələrdən olaraq. O dua ilə Allah'a yalvarıb deyirəm: Allahum mağfirlena və irhamna və atina fi'd-dunyâ hasenətan və fi'l-axirəti hasenətan. وقنا عذاب النار اللهم بغيش لا bize rahmet bize hem bu dünyada hem de ahirette gözəl nimətlər bəxş et və bizi cəhənnəm əzabından qoru Subhanak Allahumma wa bihamdik eşhedü en la ilaha illa ent estəğfiruke və töbu ileyk